hal-hazırda Novxanın bağındayıq. Və Rauf Rəhimovun yetişdirdiyi və gözəl gözə çarpması bu çiçəklərlə maraqlanmağa gəldi. Və bir kəlmə də demək istəyərdik. Rauf Rəhimov kimdir? Bax, onu istərdik bilək. Karol Flora deyilən, yəni bütün çiçəklərin şahı demək olar buna. Hətta biz gəldik ki, maraqlanaq, görək, o bizə bu çiçəklərin sirrini necə açacaq. Gəlin birlikdə həmin insana tanış olaq. Artıq bu gözəlliyi görüb, sanki özümüzü də belə unutduq. Və Rauf müəllimi gördük burada. Rauf müəllimi görüb, ondan təbiətinin sirrini öyrənmək istədik. Xoş gördük sizi, Rauf müəllim. Sağ olun, sağ olun. Xoş gəlmişsiniz. Çox şadam. Təşəkkür edirik, biz də sizə minnətdarıq. Və Rauf müəllim, sizdən öyrənmək istədik təbiətin sirrini. Əgər mümkündürsə, bizə izah eləyərdiniz bu barədə. Təbiətin sirrini təbiət özü bəyan eləyir, bildirir. Açır, göstərir. Amma bunu görməyə göz lazımdır. Hər adam bunu görə bilmir, hər adam bunu anlaya bilmir. Bunu anlamaq üçün gərək, mən bu bağı yaradarkən Azərbaycanın təbiətin burada yaşadıram. Bu bizim vaxtı ilə şəlalə var idi burada. Bizim şəlaləmiz var idi, yardımlı şəlaləsi. Biz həmişə o şəlaləyə gedərdik. Azərbaycanın çox bölgələrində şəlalələr var idi. Bu şəlalələr bizə doğmadır. Mən o doğma şəlaləni gətirib öz bağımda yaşadıram. Ona görə də bu hər bir gələnə, görənə xoş gəlir. Nəyə görə xoş gəlir? Çünki istər-istəməz o şəlalənin suyun səsi, qaçan su, su ilə daşın kəbini bir-birinə kəsilib, su ilə daş həmişə bir yerdə olur. Və burada da göldə yaşayan nilufərlər, bunlar istər-istəməz bu təbiətin sirridir, bu gizlin deyil, amma insanda biraz səndən hərəkət, məndən bərəkət. Allah da deyir, səndən hərəkət, məndən bərəkət. Sən bunu yaradmaq üçün gərək yaradanın vasitəçisi olmalısan. Bunu mən yaradmamışam, bunu Allah yaradıb. Amma mən yaradanla bitkin arasında vasitəçiyəm. Bu daşları Allah yaradıb. Biz gözəllik yaratmaq üçün hökman Allahın yaratdığına söykənməliyik. Kənara çıxsuq, bağımız brilliant olsun, mərmər olsun, granit olsun, amma gözəl olmayacaq. Çünki Allah Taala dünyanı üç əsas elementdən, varlıqdan yaradıb. Su, dağlar, daşlar və meşələr, ormanlar. Mənim də bağımda bu Allahın yaratdığı üçü var, ona görə də hamımızın xoşuna gəlir. Burada bir sirri yoxdur. Allah Taala bu sirri bəyan eləyib, hamı görür. Amma bir balaca bununla məşğul olmaq lazımdır. Torpağı sevmək, vətəni sevmək lazımdır ki, bu xalq da səni sevsin. Mən bu bitkiləri, mən bu ağacı əməyimlə qalxızmışam zirviyə. Mən o gülləri əməyimlə zirviyə qaldırmışam. Gecəmi gündüzümə qatmışam. Amma indi artıq o güllər məni zirviyə qaldırıb. Siz nəyə görə gəlirsiniz mənim bağıma? Mənim əməyimə görə. O gülləri mən zirviyə qaldırdım. İndi də artıq güllər məni zirviyə qaldırıb. Xalq mənə Karol deyir, çiçəklər kralı deyir. Və elə bir ailə yoxdur ki, öz evladı ilə, xanımı ilə, doğması ilə mənim bağıma gəlməsin. Ona görə mən istəyirəm ki, bütün buranı klub flor eləyək, təbiət klubu. Və klubun üzvləri olsun. Biz də Azərbaycanımızı gözəl eləyək, qəşəng eləyək. Niyə bizim Azərbaycanımız gözəl olmasın? Niyə hər kəsin bağı gözəl olmasın? Onun üçün də klubun üzvlərinə şərtim var. 25-dən artıq bitkinin adını bilməlidir. Tanımalıdır. Tanımasa klubun üzvü ola bilməz. Pulundan, varından, dövlətindən, yaşından asılı olmayaraq klubun üzvü olmaq üçün 25 bitkini tanımalısan, adını bilməlisən. Və təbiətə bununla mən insanları yaxınlaşdıracağam və hər kəs də öz bağını, hamımızın bağı gözəl olmalıdır. Ona görə bura təbiət klubu olacaq, biz bu təbiəti yaşadacaq, qoruyacaq, sevəcək, doğma Azərbaycanımız cənnətə çevriləcək inşallah. Allah siz yaratdığınız bu təbiəti sizə çox görməsin,
Sizi de bizlere çok görmesin. Allah sizi korusun, var olasız. Tabii ki çok sevindirici haldır ki böyle güllerin. Bak, bir neçen tane burada güller var. Siz adlarıyla izah edebilirsiniz mi hansı güllerde? Onlar keçek bir balaca ireliye ve güllerimizi müşahede edin. Bu bitkiler de bölünür. Mesela güller şahı Kızılgül'dür. Ama Kızılgül çölcede bitebilmez. Çölceler şahı hostadır. Bu çölceler şahı hostadır. Ona göre de bu bağ yaradan adam insanlar bunları biraz anlayışı olmalıdır. Biz o, bunu her adam ekir güneşin kabağında. Ama bu çölceler şahın güneşin kabağında saklamak olmaz axı. Onun için de görürsünüz bunlar çok güzel olur. Çölceler şahıdır. Nilüferler, lotuslar, suzan bağları onlar göllerin şahı. Olar göllerin en güzel şahıdır. Ona göre de olar suda yaşayır, olar yere yaşadırsan. Her bir bitkinin özünün öz yeri var. Her bir bitkinin. Kızıl çöpü görürsünüz. Faizin doğma bitkileri ciğercinlerdir. Ciğercin onlara kartofu gül de deyilir. Onlar ciğercinlerdir. Onlar da güzel güllerdir. Bunlar kartenziyalardır. Bunlar da tamam güneş sevmiyor. Gerek ümumi kanunlar var. O kanunlara hükmen əməl eləyəsən. Görürsünüz, begonyalar təbəttə ne de güzel yaşayır. Çok güzel. Çünkü bunu ister istemez, ben de her ay bunları yerini değişirəm. Her ay bu səbətdə mən gedirəm, her ay bir səbətim dolu olur. Ancaq gülünə, çiçəklə. Bax, belə deyək, bu işlə məşğulsuz. Bax, bunu da çox bilmək istəyərdik. 30 ildir Novxanıda, Ləpədöyəndə, bu dəniz sahilində mən bunları yaradıram, qururam. Buranın torpağı, bura relief eləmişəm. Bura köşək idi. O qədər burada olan qumları, maşınları hamısı daşımışdılar. Burada qum qalmamışdı. Mən buranı mərtəbə-mərtəbə. Çünki Allah Taala dünyanı yaradanda düz yaradmayıb. Dərə, təpə, eniş, yoxuş yaradıb. Burada bir arka istəyirəm yaradım və arkada da hökmən ətirli gül olmalıdır. Ətirli gül bu keçən, buradan gəlib keçəndə sən onun ətirli, bu jasmindir, bu jasmin ən ətirli güllərdən biridir. Bunları təzə yaradıram, jasmindir bu. Və yollarımız da təbii. Yol hər bir bağ yaradan birinci memarların çox bilmiş hiləgər memarlara aldanır. Aldanır, niyə aldanır? Aldanır, memar deyir ki, bu 80 kvadrat, 100, 200 kvadrat, 500 kvadrat mərmər eləyək, maşın diyansın, o diyansın, bu diyansın. Amma o bağ sahibinin bağı məhv eləyir. Bağ nə üçündür? Bağ istirahat eləmək üçündür. Bağa sən gəlirsən sərinlənməyə. Amma o mərmərlər, o daşlar, o şeylər, bağın hərarətin, daha hərarət gətirirsən bağa. Ona görə, mən bağda ancaq mənə nə lazımdır? İki nəfər cığır, qab 10 nəfər olsun, cərgə ilə, növbə ilə gedərik də. Amma bağa günəş dəyəndə o mərmərə mərmər hərarət verir. Amma mənim bağımla bütün ən gözəl bağ sahibinin daşlı, qayalı, mərmərli olan həyətlə mənim bağımda İlim günüm ən isti havada 5-6 dərəcə fərq olur. Niyə fərq olur? Çünki mənim günəş bura çəmənə toxunanda çəməndən istiliyi qalxmır. Və bağdır mənə lazımdır bu sahədə də. Nə edirəm? Bir bağ var idi, ağ mərmər
bütün mərmərdir. Mən onun günəş adamın gözünü deşir. Bir tərəfdən də mərmər, bir tərəfdən də istilik. Ona görə də bu bağın gözəllikləridir. Siz gözəllikdən də biri odur ki, biz torpağa hörmət eləməliyik, torpağı sevməliyik. Torpağımızı özümüz, biz erməni deyirik ki, torpağımızın zəbt eləyək. Bizim torpaqları zəbt eləməməliyik. Torpaqlar bizə hansı yerdə biz gəzəcəksə oradır. Amma qalan yerlər torpaq olmalıdır, gül olmalıdır, ağac olmalıdır, təbiət olmalıdır. Nə üçün mən bağımdan limon dərməyim? Niyə? Niyə mən gedib limon almalıyam? Bir yaxud diqqətimizi cəlb etdi. Buraya girən kimi sifdə diqqətimizi bu limon çox cəlb elədi. Və sifdədən elə dedim ki, birinci gəlin bax bu əl işin. Yəni bu sizin bəhrəvizdir, bu sizin əl işinizdir. Bu Ordubad limonudur, Ordubad limonudur. Və hər bir şeyin sirri var da. Bir balaca sirrim dili var. Dilin öyrənəndən sonra nə var ki, bezərmək. Hamı deyir ki, mənə deyirlər ki, bunu oğru oğurlasa bu bitməyəcək. Hə, bu daha gətirməyəcək. Mən o qədər dostlarıma limon ağacı vermişəm. Gözəl, qəşəng, məhsullu. Sonra soruşuram bir ildən sonra, nətədir ağacın vəziyyəti necədir? Deyir, hə, yox, hey, Karol, Rauf müəllim, o limon da gətirmir. Deyirəm, niyə? Deyir, onu bir nəfər oğurladı. Hə, o bəhərin oğurladı. Bəhərin oğurlayandan sonra o küstü daha gətirmir. Amma yalan deyirlər. Ən mahir oğru gəlsin, mənim limonumdan oğurlasın. Daha da birə, 1000-4 dənə limon dərəm ağaçdan. Bax, həməlim, elə ilk öncə girən kimi içəri, bu, bax, bu gül də bizə çox gözəllik verdi və gözümüzə tez çarpındı. Bax, o sarı gül haqqında nə deyə bilərsiniz, zəhmət olmasa? Bu gülşə, məndə hər ay bu gülşə biz geyinir. Bu, qibiksusdir. El arasında buna deyirlər Kitayski roza, qibiksus. Bunun Azərbaycanda ən çox yayılıb qırmızı nevi. Məndə bunun bir neçə nevləri var, 6-7 rəngi var, biri də sarı rəngdir. Sarı rəng də buna, bu günəşli yeri sevir, yayda bunu otaqda saxlamaq məsləhət deyil. Yayda buna lazımdır günəş, açırsan, əkirsən günəşin qabağında yaxşı bəhər verir, məhsul verir. Və çox sadə də artırılır, adi yarpağla da. Adı budağla da, istədiyin qədər artırma olur. İnsanlar istəmir, öyrənmək istəmir, bilmək istəmir. Rauf müəllim, bu gözəlliyi siz bir günlərin bizə göstərdiniz. Qızıllı, dəyəri vaxtınızı bizə ayırdınız. Təşəkkür edirik, minnətdarıq sizə. Və bəzi güllərin, sirrlərin bizə danışdınız. Təbiət haqqında bizə danışdınız. Biz də öz borcumuzdur ki, sizi qabaqdan gələn Qurban Bayramı münasibəti ilə sizi təbrik edirik. Sizə can sağlığı, uzun ömür. Təşəkkür edirik bir daha sizə. Buyurun. Sağ olun. Mən də sizi, bütün Azərbaycan xalqımızı, bütün xalqımızı Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Onlara can sağlığı arzu edirəm. Sizə də minnətdarlığımı bildirirəm ki, siz mənim kiçik əməyimə böyük qiymət verdiniz və gəldiniz. Biz məni tanımayan insanlara, mənim haqqımda təsəvvür yaratdınız. Təsəvvür yaratdınız ki, insan torpağı sevmək olar. Mənim torpağa olan məhəbbətimi, torpağa olan sevgimi xalqımızla bölüşdünüz. Ona görə də çox sağ olun. Mən də sizə təşəkkür edirəm.